Bahar, bu yumurtadır. Yumurtanı adətən basanda qırılmalıdır da ofalanmalıdır. Azərbaycandadır. Bax, artıq süni yumurtalar Azərbaycana gəlir. Görürsünüz, yumurtanın sarısı. Bişmiş yumurtanın sarısının gününə baxın. Görürsünüz? Baxdırsam qırılmır. Yumurta alarken ehtiyatlı olun. Artıq süni yumurtalar Azərbaycana gəlir. Bu toyuq yumurtası deyil, bu hazırlanma yumurtadır. Biz çoxumuzun YouTube'da baxdığımız süni yumurtadan. Baxın, rezindi. Yumurtanın sarısıdır. Görürsünüz, bir daha tekrar edelim. Yumurtanın sarısıdır. Görürüz. Görürsünüz, bak bölmüşüm. Oxaq şəklində özümüz də şoka düşdük. Görürsünüz də bu yumurtanın sarısıdır. Azərbaycan da artıq uje millətinə süni qidalar satmağa başlayır. Görünür millətinin qiyməti almır.